Yaman nənəsi var idi. Allah Allah rəhmət. rəhmət eləsin. Allah rəhmət. Yaman nənəsi vardı. Bu Allah nənəsi mənə belə yaman tanıram axı. Bəli. Bax görüm mənə sən bitdi Mərziyənin oğlu deyilsən. Allah rəhmət eləsin. Öldü də. Rəhmətlik nənəsi məruf bitdi Mərziyə idi, yaman da arvad idi. Bəli, bəli. Bunlar axı, bunlar 32 qardaşla 22 bacı. Bəli. 32 qardaş, 22 bacı. Baba insan o belə zayman eləyəməz. And olanlar nənəsi özü deyərdi. Nənəsi deyərdi elə bala, əlim boşa çıxardı, doğardım. Deyər elə gedərdim çeşmə başında, paltar yuvardım, durardım əlimdə, ayağımda, doğardım, durardım ayaq. Gedərdim, qab yuvardım, durardım ayağa, doğardım, durardım ayaq. Deyər arvadlarla danışardı, bacı, bacı versin, nə var, nə, nə, tərsə, nə, qarəsə, nə, qarə, nə, var. İcazə ver bacı, mən əlimdə birin doğum, gəlim danışaqdı. Deyər hələ birin doğardım, birin boğardım. Bunun nənəsi ilə dədəsi hələ bir-biri ilə küsülü idilər, ha. Gör bunlar bir-biri ilə küsülü olmasaydılar, bunlar neçədən idilər. Bax görün mənə. Hə. Mənim nənəm doğub, sancısın sən niyə çəksən? Hə, qədimdən deyirlər Bəni Adəm əza yeşicər o. Yox, Bəni Adəm əza yeşicərən. Qədim nətərsə kövüdə. Sağ ol, var nə, necəsən? Hadi, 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 Ağa.